bütün kaymaklar buradadır. Kimden başlıyorum? Selamünaleyküm. Selam. Necəsiz? Sağ ol, sağ ol. Ortamıza yer edə bilərsiniz mənim üçün. Əmi biraz keçin zəhmət olmasa ortaya. Qırağa keçin zəhmət olmasa. Oturum ortamıza. Əmi o yana oturun zəhmət olmasa. Mənim ağcı qanadlar neçə il yaşayır? Bilmirəm elə şey. Ağcı qanadlar neçə il yaşayır? Ağcı qanad? Nə bilmirəm, ölçməmişəm, bilmirəm. Bilmirəm. Niyə bilmirəm? Bu yaşa çatmışsınız, niyə bilmirsiniz ki ağcı qanadlar neçə il yaşayır? Ay, salam, meleküm. Meleküm, salam. Necəsin? Sağ ol, sən necəsin? Çox sağ ol, məni tanıdın. Vallahi yox. Deyin, qırmızı adam. Qırmızı adam. Bəli. Mənim birincidən sualım olacaq sizə. Əgər etiraz eləmirsinizsə, olar? Buyurun. Ağcı qanadlar neçə il yaşayır? Aa, mənə elə gələr, bütün mövsümə ağcı qanad olur. Ağcı qanad öldürmüşsünüz nə vaxtı? Öldürmüşüm. Bəs nə bilirsiniz ki, o neçə il yaşayır? Nə bilim, valla, gördüyümüz zaman öldü deyindi, amma həmişə də var yəni. Kameraya baxın, zəhmət olun. Baxdım. Ora baxa-baxa danışındı. Buyurun. Xoşuma gəldi. Siz şəhəri çirkləndirmirsiniz. Bəli, nə istəyirəm mən? Özünüz haqqında danışın, zəhmət olmasa. Mən nə danışmam? Bəli. Nə haqda, nə haqda? Danışın, özünüz haqqında danışın. Adını? Mənim adım Vaqifdir. Vaqif mənim, ağcı qanadlar neçə il yaşayır? Ağcı qanadlar, indi valla mən... Bir mədəniyyət işçisi kimi nə deyə bilərsiniz? Ağcı qanadlar neçə il yaşayır? Onlar çox yaşamış. Niyə? Bəzi quraqlı yerlərdə olur da, nəmişli yerlərdə ağcı qanadlar olur. Bəzi yerlərdə olmur. Salam, mələyküm. Salam. Necəsiz? Çox sağ ol, şükür. Adınız? Babayev Əhməd. Əhməd, ağcı qanadlar neçə il yaşayır? 100 il. Bir dəqiqə yaşamır. Mən yalan deyərəm. Niyə? Bilmirəm çünki nə qədər yaşayırlar. Mənim ağcı qanadlar neçə il yaşayır? Bilmirəm. Aleykuma salam. Neredesin ya? Ben buralardayım. Abi ben seni buralarda ilk defa görüyorum abi. Necəsən? Abi nasıl olayım? Eşek gibiyim abi. Mənim ağcı qanadlar neçə il yaşayır? Abi inan avcı kanatlar aynı kelebek gibi ömürleri vardır. Üç ayrılır sonra geri birleşir. Birleştiği sonra yine gider. Ondan sonra biz onları yakalayamayız hacı. Yani durum kelebek gibi bir gün ömürleri vardır yani. Adamın kanını içen de ölürler insanlar gibi abi. Ağcı kanatlar neçə il yaşayır? Ağcı kanatlar 3 ay. Ali? 3 ay. Neden böyle karara gelmişsiniz? Yayda sırkış dönürdü o. Merhaba. Nasılsınız? Sağ ol, sağ ol. İyi misiniz? Sağ ol, sağ ol. 10 yaşı yoktu. Bəli? Yaşı yoktu. Tez öldüler onlar. Liboy mu, mütöləblər? Evet. Məlim, bəli. Mən sizden kaçta tutu oynamak istedim. Yo, mənim o vaxtım böyle kardeşim. Salam. Necəsiz? Şükür Allah, sağ ol. Məlim, ağcı qanadlar neçə il yaşayır? Mən bilmirəm. O ne bilirsin? Nereden yaşıyor? Bəli. Öldürənəcən yaşıyor o. Öldürənəcən yaşıyor, düzdür. Diyanak, diyanak. Yok, yok aşkım. Mənim ağcı qanadlar neçə il yaşıyor? Ne bilim aşkım, bak oğlum. Ağcı qanadlar neçə il yaşıyor? Bilmirəm, bilmirəm. Salam aleyküm. Salam aleyküm. Danışa biləcək yoksa? Yok, mən danışa kabiliyyətim yoxdur. Mənim bir neçədən sual verəcəm sizə, oyunla sizi rahat bırak. Vəli. Olar. Bir yedin diyanak zahmet olsan. Mənim ağcı qanadlar neçə il yaşayır? Bilmirəm, bilmirəm. Gənclik metro stansiyasının xalq artisti. Necəsiz? Sağ olun. Mənim bir neçədən sual verəcəm sizə. Hədiyəli suallardır. Əgər maraqlı cavab verirsəniz, pul mükafatım olacaq sizə. Gecikirəm. Ağcı qanadlar neçə il yaşayır? Bir sezon. Bir sezon. Niyə elə düşünürsünüz? Elə sonra ölür, yumurta qoyur, təzəsi çıxır da. Abi, yumurtalayırlar. Hədə. Yumurtalayan ağcı qanad görmüşsünüz yaxından? Görməmişim. Niyə? Xırdadır da, nə biləsin. Yaxşı yox, nə lazım? Əmi, siz bir-iki dənə sual verəcəm, pul qazanacaqsınız. Aha. Olar. Hə, əvvəl qucaqlaşaq.
Yaxşı. Mən xoşum gəlmir bu ağaçlarda. Nə işləyirsən sən? Mənim ağacı qanadlar neçə il yaşayır? Alə mənlə. Maraqlıdır. Məlim, ağacı qanadlar neçə il yaşayır? Ölənə qədər. Bəli? Öldürənə qədər. Oho, əla. Bunu ilk növbədə tutun əlinizə zəhmət olmasa. Amma üzü oyana. Üzü oyana, üzü oyana. Rahat tutun, elə bir ki, mitingdəsiniz. Nəsə, elə bir ki, belə tablo tutmuşsunuz da, olar idi. Elə tutun, rahat görsənsin də. Belə tutun, bunu. Hə. Mənim ağacı qanadlar neçə il yaşayır? Valla, ağacı qanadlar mən biləli mevsimlikdir da, elə biz. Bəli. İstidə yaşayırlar da mən biləli. Dəqiq məlumat gün zəhmət olmasa barədə. Dəqiq məlumat mən biləli mevsimlikdir, qardaşım. Müəllim, salam əleyküm.